Azərbaycanın teatr xadimi, xalq artisti, Azərbaycan Dövlət Filarmoniyasının mahnı və rəqs ansamblının solisti Leyla Bədirbəyli. Leyla Bədirbəyli 8 yanvar 1920-ci ildə Bakıda anadan olmuşdu. Onun uşaqlıq illəri İçəri şəhərdə keçmişdir. Hələ 16 yaşı tamam olmamış filarmoniyada solist kimi çalışıb. 1936-cı ildə Fərəc Cavanşirovla ailə qurmuşdur. Bu evlilikdən Cavanşir adında oğulları dünyaya gəlmişdir. Lakin bu evlilik uzun sürməmişdir. ...1938-ci ildə Moskvada keçirilən Azərbaycan mədəniyyəti günlərində iştirak edir və Stalin tərəfindən Azərbaycan gözəli adlandırılır. Azərbaycan gözəli üçün bir neçə rəqslər səhnələşdirilmişdir. Bunlardan Toy, Əlbaba Məmmədovun Bir Dənə Sən, Bir Dənə rəqslər də məhz Leyla Bədirbəyli üçün quraşdırılmışdır. Filarmoniyada çalışdığı illərdə Ayna filminə çəkilmişdir. 1941-ci ildə Azərbaycan Dövlət Akademik Milli Dram Teatrına dəvət edilmişdir. 1945-ci ildə Arşın Malalan filminə çəkilmişdir. Arşın Malalan, Dəli Kür, Dərviş Parisi Partladır, Fətəli Xan, Görüş, Mən Ki Gözəl Deyiləm və s. filmlərdə bir-birindən maraqlı obrazlar yaratmışdır. Yaratdıqları obrazları ilə Azərbaycan kinosuna rəngarənglik gətirmişdir. ...1999-cu ildə Azərbaycan gözəli Leyla Bədirbəyli 80 yaşında noyabrın 23-də vəfat etmişdir. O, Bakıda Fəxri Xiyabanda dəfn olunub.